Ə e, sual verilir ki başqalarının əyiblərini qəsdən yayanların cəzası nədir? E, həqiqətən bu dəhşətli bir e, bəladır. Yəni kim, yəni başqalarının əyibləri ilə məşğul olursa, o deməkdir ki Yəni o insan özündən qafildir. Necə isə həlæflər bulardır. Yəni özündən qafil olan bir insandır. Əgər insan özünü və öz əyiblərini bilərsə, başqaları ilə məşğul olmağa vaxt qalmaz. Necə isə həlæflər deyər ki, mən ara fənəftay, yəni kim özünü tanıyarsa, başqaları ilə məşğul olmağa vaxt qalmaz. Yəni bunun cəzasından və ya bəlaalarından odur ki, Qiyamət günü müflis olanlardan olacaqdır. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, e, bilirsinizmi ümmətimdən müflis kimdir? Və sahabelər deyirlər ki, dinarı və dirhemi olmayandır. Və onda Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, ümmətimdən müflis olan o, o kimsədir ki, qiyamət günü ibadətlərlə, namaz, oruc, zəkat, həcc və digər əməllərlə gələcəkdir amma o insan kimisini vurub, kimisini qanına axıtdı, kimisini söyüb təhqir edib, qeybətini etdi və kimisinə böhdən atıb və onların hər biri gələcək və artıq qiamət günü yəni haqqların ödənməsi pulla olmur, savablar və günahlarla olacaq. Əgər bu insanın savabları varsa, onlar o zülmə məruz qalan insanlar bunun səablarından götürəcəklər. Bunun səabları qurtardığı zaman yenə bu insanın zülm etdiyi insanlar, qeybətini, əybini yaydığı insanlar çoxdur və sonra onların günahı buna yüklənərək, yüklənərək cəhənnəmə atılacaqdır. Allah qorusun. Və bəzən də olur ki, olmadığı bir şey insanın böhtan atması, ittiham eləməsi, bu daha şiddətlidir. Əpəran bərmis sallallahu alayhi və sallam buyurur buyurur ki, mən qala fi müminin mə alaysa fi kim bir mömində olmayan bir şeyi ona değərsə. Əskanəllahu radığəl xəbəli. Allah təala onu e, cəhənnəm əhlinin e, irinli axıntısında onlar yanıb yandığı zaman onlardan axan irinli axıntıda e, məskun edər. Başqa rivayətdə isə o axıntını ona içirər. Bilinməyəndə olmayan bir şeyi ona deysə. Allah qorusun.